kanala abone olmağı və bildirişləri açmağı unutma. Artıq heç nə olmamış kimi davam eləyək. Aha, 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 yorulma, yorulma, gələ, yorulma, yorulma. Bizim gələ çox tez yorulur, bilirsiniz. Yəqin asması var. Aha, buradan yol var, sola yaxsa sağa. Yox, sağa yox imiş, sağa mənim fantaziyam imiş. Ancaq soldur hələ ki. Və burada 19N93Y deyir. 29 daha doğrusu. 29E 93Y. O deyir buralarda bir tane kağız var haradasa. Və buralarda deyir haradasa bir tane kağız var. Yaxşı. Qaydarıq. Qaydırıqsa. Ya yox. Hələ hara getdiyimi bilmirəm, istiqaməti bilmirəm. Hə, gəldik. Sol və sağ söhbəti. Sol və sağ söhbəti. Sol və sağ. Hansı solda, hansı sağ. Nə gözəl. Gəl bu tərəfə gedək. Aha, nədir bu? Kimyəvi düsturlar. Qabaqda yenə kimyəvi düstur görürəm. Bu yüce kimyəvi düstur deyil, bu yüce Wi-Fi'nin paroludur. Kağız səs eşdirəm. Kağız səs eşdirəm. Kağızı görürəm. Kağızı götürüb oxuyuram. Diqqat, bir psixopat hapistan qaçdı. Demek bir dənə dəli qaçıb. Moskova akıl hastanesinden qaçdı. Adamın nəri səviyyədə aklını yitirmiş və şizofren olduğu bilir. Cəhənnəmə qaçdığını. Nə qarım mən? Olsa belə bir sual. Bu, harada tapdıq biz bunu? Ha. Deməli, bura sağıymış. Biz sağa döndük, getdik. Ha. Bura sağıymış. İndi əsas məsələ, biz sağla gedəkmi? Yoxsa bura gedəkmi? Yoxsa qaydaqmı? Çox maraqlı sual. Gəlin qaydaq. O birisi uzun yol mənə daha maraqlı görünür. Uzun yoldursa... Əslində hansı məntiqlə uzun yolu daha maraqlı olduğunu tapdım, nəticəyə gəldim bilmirəm. Prosta nəsə intuisiyam mənə deyir ki, mən uzun yoluna getməyə davam edeyim bu yumurtadan o tərəfə. Biz buradan gəldik. Uzun yolla davam edək. Fərqi yoxdur əslində. İtirəcəyimiz heç nə yoxdur. Sağda, solda. Aha. Aha. Burada belə şey yox idi. Balaca çaydır, görürəm. Donmuş çay. Donmuş çayın... Bura xəritədə yoxdur. Gəlin görək, xəritədə yoxdursa yoxlamaq lazımdır. Haraya kimi gedib çıxacaq bura. İtirəcəyimiz onsuz da yeganə şey vaxt. Oo, nə maraqlıdır la bura. Gör nə qəşə donub su. Gör nə qəşə su donub. Ay, nə qəşək. Aha. Aha. 25N80Y. Hə, götürdük də burdakını. Hə, so. Götürdük. Götürmüşük daha doğrusu artıq. Nə eləyim buranı? Həh, nə eləyim buranı? Canavar da uluyur, ha uluyur, amma bir dənə qabağımıza çıxmayıb. Nə gözəl. Heç çıxmasın. Qətiyyən lazımdır bizə canavar. O qara fırtılıqlar bəs deyilmiş kimi hələ canavar da istəyirəm, hə? Bura nədir belə?
Getdim meşəyə çıxdım mən. Oğraşdı yolumu azdım. Qələt elədim döndüm çayın tərəfi ilə. Çayla. Oy bilə. Meşəyə getdim çıxdım. Ay sənin ananın... Görünüm. Yaxşı mən də gedim sizlə. Qorxmadım, heç çox risk çıxdı. Ha, qaçdıq. Aa, biraz gözləyin, mən astmam tutur. Hara qaçırsınız belə? Ha, gözləyin, astmam tutur çox qaçanda. Oyunun bu yorulma mexanikası çox bərbaddır, yəni sizə deyim. Kim bunu yazıbsa təpəsinə dəysin. Oyun özü maraqlıdır, prosto 2 addım atandan sonra belə yorulmağı. Niday box, yəni shiftlə qaçasan da, yəni. Astması tutur sıraz gədənin. Hə, burdan ara. Hə, xiyar yığını hara qaçdınız? Ay bilə, məni azdırdılar, özləri qaçdılar. Oy bilə, ona bax, bulanıq deyə, elə bil qaz buraxıblar. Of! Hiss edirəm, burada nəsə tem olacaq. Ay, nə qəşə ağaçdı. Ay, nə qəşə ağaçdı. Siz bu ağacın gözəlliyinə baxın, ətrafında qar yoxdur. Qar əriyir ətrafında. Fikir verin, anormal ağac, anomaliyadır. Götür, görüm. Burada ümid yoxdur yazıb. There is no hope. Yoldaykən elə hiss elədim ki, bizi biri izləyibdi. Ətrafa bax, fısıltılar eşitdirdim. Bəzən ağaclar arasında hərəkət edən gölgələr görürdüm bir anlıq. Omzumun üstündə belərinin nəfəs, peysərinin üstündə kimsə nəfəsini hiss elədim. Bu omuz yəqin odur. Küfür dediyini duyuyordum. Tarafa döndüğümde orada kimse olmuyordu. Daha sonra cəsədləri bulduq. Neyse, kabus yaşamağa başlayıblar. Daha sonra cəsədləri bulduq. Bir şey mənə baxmamağı dedi, amma mən nəsə olacaqmış kimi idi. Nəsə mənə deyirdi ki, get. Aha, deyirdi, nəsə mənə deyirdi ki, bax, axtarmasan yaxşıdır. Amma nəsə burada nitoydu. Elə bil hansısa bir səs mənə deyirdi ki, davay, düş aşağı. Hələ də indi onu işdirəm. Aşağı düşdüm, qalan dördünü tapdım. Onlar görünürdülər belə. İzah eləyə bilmirəm onlara nə baş vermişdi. Detallı danışa bilməyəcəm. Beyin sümükləri dağıdılmış, bədən hissələri burulmuş. Nə bilim... Qabırğaları çölə çıxıb, nə bilim, dəriləri yandırılmış, çölə cırılmış çıxmış. Mən heç belə şey görməmişdim. Elə bil ki, kimsə bunlarla oynayıb, sonra axırda bunları iqruşka kimi atıb meşanın ortasında. Mən hiss elədim ki, mənim ruhumu nəsə əhatə eləməyə başladı. Sonra da aşırıma çatdıq, şükür Allah ki, çatdıq. Arxamda nəsə var indi? Yox, şükür yoxdur. Qara uğur işlər nə əcəb yoxdur. Bu nədir? 39N69-96Y. Mən harada olduğumu hiç bilmirəm axı. Oy bilə, hara gev çıxmışam ala? Oy bilə, gev haralara çıxmışam, ey mən. Maraqlıdır. Bak, kompasa baxım dənə. Kompas mırta eləmir abi bunu öz aramızda. Keçdi. Keçdi. Dağın başına çıxa bilərikmi görəsən? Əhatə eləyək görək hara gedirik, necə gedirik. Buralar xəritənin tam şimalıdır yəqin ki. Daha doğrusu tam kənarı, icazə vermir bura getməyə. Ay sənin ananı! Blə! Tüklərin biz oldu axı, niyə belə eləyirsən? Tam başıma aşağısı, ay sənin cındır yanımda doğulduğun yerdə, oğraş.
Ay belə, məndən sürətli qaçdı, tapdı məni. Axırda öldürdülər bizi. Nə deyim, nə eləyim? Bu çox pis idi, öz aramızdı. Gözləmirdim. Əslində gördüm, belə kompas başladı titrəməyə, bildim ki, nəsə poxu çıxacaq. Normalda əslində hardasa eşitmişdim ki, kompas titrəyəndə anomaliyaya yaxın olduğunu, yəni anomaliya dediyimiz o yeriyən qara poxlardır. Anomaliya. Sadəcə olaraq buradan hara gedim ki, o xiyara gəlməsin. Xiyarlar çox sürətlidir və riski peyda olur. Ən pisi odur. Baba görsünüz. Qəfildən peyda olurlar. Hələ boşluğu da çıxardılar sonra məni. Ki, bilət, sən kimsən burada? Yaxşı qutardım canımı. Və kağız səs eşidirəm. Hə, kağız səs eşidirəm. OTS 9N91Y 39-91 təxmini buralarda bir yerdə deyir nəsə var. Mən razıyam, ora gedim nəsə götürürüm. Sadəcə ora necə gedim çıxım? Yox, geri qayıtmalıyıq. Bilirsiniz niyə? Çünki oralarda kağız səs eşitdim. Deməli ora necəsə geri çıxmaq lazımdır. Buradan da keçid var. Baba, yuxarılarda da səs, kağız səs eşidirəm. Bəlkə də buralarda demən ki, oram. Amma adətən kağız yeri görünür də, bilirsən ki, kağız var orada. Bunun üstündə olmasın. Bu tərəf deyil, 100% bunun üstündədir. Və qabaqda mən çıxmalıyam bura. 100%. Başqa yol yoxdur. İzaha yoxdur buran. Bu tərəfdən belə keçək onda. Yəqin ki, çıxmağa yer olacaq. Çıxaq buradan belə. Hə, düz dedim də. Buradan belə çıxırsam bunun başına. Yaxşı ki, bu kağızların yanında bu xiyarlar gəzmir. Aha, ağacı gördük. Kağızın səsi gəlir, amma özü görünmür. Nə gözəl. Harada deyə bu kağız? Buradan qalxdıq. Daha doğrusu buradan. Bu tərəfə belə keçək. Buradan sola. Həpsi o kağızı buradadır. Bastıq. Gecə meşədən qərib səslər başladı gəlməyə. Yəqin Yapon meşəsi idi. Nəyin səsləri olduğunu söyləmək zordur. Nəsə bilinmir də, nəsə nə səsləri ilə çıxırdı. Aha. Çətin idi izah eləmək. Elə bilirdim, mən nəsə çağırır, amma başqalar dedilər ki, başqa bir şey, ancaq səs güyə eşitdilər. Biz bu haqdan yerli insanlardan soruşdu. Onlar da səhər onlar biraz qorxurdular, amma səhər yeməyindən sonra, hə,
Səhər qrup biraz qorxmuşdu, amma səhər yeməyindən sonra yaxşılaşdı. Biz çayla yuxarı qalxdıq. Meşə o qədər, meşə nə dala. Qar o qədər də dərin deyildi, amma sulu və biraz getdi ora, biraz 17:30-da dayandıq, lager qurduq. Bu bizim nə bilim nə. Sonra biz çox yorulduq. Sabahki gün hazırlaşmaq istəyirdi falan zırtmış. Şalaşqıda gizlətdi falan zırtdı falan. Və nəysə, axır bunlar başladılar kampsat qurmağa. Kamp qurduqca qorxurdular. Nə oldu? Aha, burada kağız tapdıq. Gözəl. Bir dənə də kağız deyir buradadır. Nə gözəl. Burada paralel buradan belə qayıdıb bura getsək çox yaxşı olar əslində. Nə düşünürsüz? Buralara. Meşəyə girişdə. Hələ buralara qayıtmalıyıq. Bizə demişdi ki, burada şeylər var, kağızlar var. Yaxşı. Nə gözəl. Nəysə, adamlar gündəliyindən görünür ki, gəliblər, başlayıblar nəsə pox-pox hadisələrlə üzləşməyə. Amma üzləşdikcə davam eləyiblər getməyə. Yolla. Şimal. Tərəfdən gedək. Bu nə pis səslərdir. Nə pis səslər çıxır hala. Adi meşədir, daha dayan. Dayan. Bu ağac tərəfə gedən yoldur. Qaydaq. Sakit şəkildə. Mənə lazım deyil o meşə ağac. Təpəsinə dəysin ağac. Onu orada əkənin. Ondan sonra bu tərəflərə gələrəm. Donmuş çay tərəfə. Donmuş çay xəritədə necə görünür bu arada? Aha, başa düşdüm. Bu bura deməli biz bura gəldik, çıxdıq, düz. Aydın məsələdir. Lazımdır mı bizə bura qalmaq? Ümumiyyətlə bu tərəfə getmək. Məncə lazım deyil. Məncə lazım deyil. Amma yenə də gələk. Bəlkə kağız tapdıq. Həm kim bilir. Həm açıq ərazidir də o qara fırtılıqlar çıxsa. Daha rahatdır qaçmaq onlardan. Yox. Mənasızdır. Çayın yanından geçsək, bizə çıxmaq, çıxa bilməyəcək, belə baxıram. Ona görə gəl, çaya paralel gedək. Bax, bura şimaldırsa, belə, çayın üzü, çaydır da. Gəl, onda çaya paralel gedək. Çaya paralel geçsək, məncə daha çox perspektivlərimiz var sağ qalmağa, nəinki, elə. Bizə orada 3 yol var, onu tapmaq lazımdır. Va, görürsünüz burada. 3 yol. Yox, 4 yoldur hətta. 4 yola getməliyik paralel. Şimal buradırsa paralel də belə gedir. 4 yol tapsaq, 4 yoldan ilki yox, ikincini tapmalı. İkinci ilə getməliyik, belə başa düşdüm. Hə? Bir də o daşın ortasında demişdilər ki, bizdə yer lazımdır getmək. İkinci, belə geri qaydan yox. Sola götürdüyümüz yol. Biz də hardan dönməliyik? O barədə heç bir fikrim yoxdur. Aha, bax, bu 4 yoldur deyəsən. Belə deyil. Hı-hı.
Bu 4 yoldur. Yolun biri tam geri qayıdır. Biri bu tərəfə qayıdır. Bura olmasın 4 yol. Aha. Aha, burada olmamışıq, yox. Yoxsa olmuşuq? Hətta özüm də bilmirəm harda olmuşuq, harda olmamışıq. Qaya falan işarəsi var, bəlkə qaya falan. Bля. Kağızdan falan da yoxdur ki, bilək hara gevrətdə olub düşmüşük. Hansı dünyanın harasına düşmüşük. Babat olardı, kamp tapsaydıq buralarda bir yerdə. Çox babat olardı. Babat yox, çox super olardı. Mən ölüm, bura haradır? Bilet de bura haradır? Bura haradır? Niye oyun donur? Eleme. Hara geldim, çıxdım mən. Hara geldim, çıxdım mən. Bu cənaba gedir. Bu cənaba gedir. Bu şimala gedir. Çox qəribə yerə gəldi, çıxdıq. Heç bir ideyam yoxdur hardayım. Bəlkə burada 3 yol deyilən bir yeri var. Bəlkə bura gəlib çatmışam mən qayıdıb. Nə düşünürsünüz? Bla. Qara fırtılıqlar da gələcək, bir dəqiqə reis qardansa çıxacaq. Bir qal elə, öl elə. Öl septim. Of. Görək də görək, görək geri hara gedib çıxırıq. Buradan. Qaydaq şimala nə eləyək? Tanımadığım yerə gəldim. Fısıldama orada. Arxa fonda nəsə fısıldayır pastayanını. Fıs ha fıs. Çay itirdi. Biz çaya paralel gedirdik ki. Kağız səs eşitdim. Kağız bu dəqiqə bizim qurtuluşumuz olar. Çünki bilmirəm hardayıq. Kimsə daşları bir səliqəli şəkildə qəsdən düzüb burada. Nə? Yəni biz burada kağız tapmışdıq. Bu kağız səhv eləmirəmsə bu kağız idi. Hə. Yolun davam eləsi bura qayıdacaq deməli. Bildim, yolumuzu tapdım. Biz buradayıq. Sağa geçsək bura dönmüş olacağıq. Baxın. Deməli sağa indi gedirik. Xəritəni götürdüm.
Baxın, buradan gedirik sağa. Sağa gedirik təxmini. Getsə indi biz dönməliyik sola sırası. Yol qutaranda dönməliyik sola. Sola dönsək həmən o uzun yola çıxmış oluruq. O yolun davam edib sağa dönmüş olacaq. Dönəcəyik, vəsio yolumuz tapılacaq. Bu qədər masam. Deməli, çıxan kimi sola, oradan da uzun yolla davam eləyək. Bu oyuna belə navigasiya qoyanın atabatasına nəhlət, təbii ki. Güya oyunu asanlaşdırmağa çalışıb, amma oyun olub işgəncə. Aha, sırazı sola. Sırazı sola çöndük. Və meşəlik var deyə FPS-im aşağı düşür çox babat. Sağa o bir tərəfdə, sola bu tərəf. Düşən kimi sola. Hə, çaya paralel. Gəldik ara. Çayın başlanğıcına. Elə deyil. Çayın başlanğıcına gəldik. Bu yolla davam eləyə bilərik. Belə. Maraqlı sualdır. Gəldik başlanğıca. Döndük sola. Donmuş çaya paralel ha. Bu yolla getməmişik biz. Bu yol ara çıxarır, ümumiyyətlə mənə maraqlıdır. Olmasa qaydarıq. Burası olmasa hardan biləcəyi olmadı. Kağız səs eşdirəm. Super. Super. Prosta super. Onun başındadır kağız. Onun başında demiş, yox gözdə. Aha, nə geçək? Buradan hara çıxmalıyıq? Nəyə çıxmalıyıq? Brat, kağızı harada itirdik? Aha, deyir buralarda bir yerdə kağız olacaq. Burası bilə, mən oraya hara gəlib çıxmayı. Mən burada kağız səs eşdirəm. Sadəcə bilmirəm o kağız səs haradan gəldi. Çox qəribə. Çox qəribə. Açıq aydın kağız səsi eşidirəm. Sadəcə harda? Ya o başladı, ya bu başda. Çox qəribədir. Dəhşət qəribədir. Adətən yuxarıda olur. Biz kağızları axtarmaq istəyəndə və belə yerlərdən keçəndə adətən kağızda yuxarıda olur.
Bu tərəflərdə falan bir yerdə olur. Və mən də ümid eləmək istəyirəm ki, yuxarıda bir yerdədir. Biz burada olmuşuq ya. Biz burada olmuşuq. Gəlin biraz belə eləyək. İşte bəlkə kağızın harada olduğunu gördük. Yəni biz burada olmuşuq da bu qabaqda bir dənə də yazı olsa deməli qayıtmalıyıq geri. Hə. Biz burada olmuşuq. Bizə bura qayıtmağın mənası yoxdur. Burada getməyin mənası yoxdur, onda belə çıxır. Qayanın başına çıxmağın mənası var ki. Çıxa bilmirik onsuz da. Çox qərarsızım bu dəqiqə. Çox qərarsızım. Amma intuisiya mənə deyir ki, qayıt bura, düş bura. Və orada daşın altından get. Görək nə olur. Hə, uzaq başı öləcəyik də heç nə. Kağıza işdirəm. Tapdım. Kağız tapdım. Sən o kağız tapdım. Xəritədə hardayıq biz bu dəqiqə? Aha! Bugün hava hayli kölüştəli tipi rüzgar halimiz gibi bilet rep oxşadı da oxuyun orada. Hava pisləşdi, bizim keyfimiz də pisləşdi. Hamımız qorxmuşduq gecə baş verdiyi şeyə görə. Kimsə deyirdi ki geri qayıdaq, amma çoxumuz dedi ki yox. Saat 10-da təxmini başlamağa getdik. Getməyə başladıq. Nə bilim, nə zırt pırt. Deyir, ovçu tapdıq, ovçunun evini tapdıq. Ovçudan soruşduq, dünən gecə sən deyildin meşə deşələnən. O deyir, yox. Amma buralarda ruhlar var, parlaq duman var biz gördüyümüz. Bugün yavaş-yavaş gedirdik, çətinliklə çox pis görürdük dumanın əlindən. Temperatur mənfi 24 idi. 16 saat biz lager üçün yer axtarmağa çalışdıq. Yaxşı yer tapdıq, küləkdən qorunmuş meşənin başında. Lager qırdıq, yorduğumuza baxmayaraq və yemək yedik şalaşıqlarda, balaca palatqamızda. Gecə başladıq eşitməyə ki, kimsə gəzir palatqa ətrafında. Kimsə mənim adımı pıçıldamağını eşitdi. Mən eşitməyə danışmaq istəmirəm bu barədə. Çünki elə bilərlər ki, başım xarabdır. Düz deyə bilərlər. Başın xarabdır yəqin ki, arxamızda nəsə var elə. Yox. Bilər, mən həmişə kağızları götürəndə elə bilərəm arxamızda nəsə olacaq. Və buradakı kağızı götürdük. Nə gözəl. Nə gözəl. Yaxşı elədik. Bura qayıtmağa ehtiyac olmadı deməli. İndi əsas məsələ, buradan çayın içinə çıxa bilərikmi? Yoxsa öləcəyik, sırazı öləcəyik. Ölərik, sırazı ölərik. Ölməməyə çalışacağım. Buradan çaya düşsək, çox böyük qısaltma eləmiş olarıq. Aha, nah bahlava. Oyun deyir ki, sox çivə və adam kimi oyna.
Yaxşı, yaxşı. Soxdum içimə və başladım oynamağa. Daha doğrusu davam elədim oynamağa. Ne eləyim başqa? Oyun konkret deyir ki, yox ey sən o çay tərəfə düşə bilməyəsən. Amma mənə çay tərəfə düşmək lazımdır. Burada da axı eşidirəm bax. Burada da eşidirəm mən. Bu bura, bu buradır. Bax baba, indi düşdüyümüz yer buradır. Bax indi buradır. Bu çay boyuca mən gedə bilərəm əslində. Çayın dönməyinə baxsaq diqqətli şəkildə. Çay hansı tərəfə dönürsə. Çay da dönmək istəmir elə bilə. Həbsə döndü. Çayın dönməsi döngəsi ilə belə çay buradan başlayır. Aha, çay buradan dönür. Buradan önce biz böyük tərəfə keçməyə başlayırıq. Yola paralel. O tərəfə getsək və bu dəqiqə biz buralardayıq. O tərəfə getsək bura gəlib çıxırır. Bizə təxminə bu çayla belə gedib buralara, buralar çox boşdur. Buradan getmək lazımdır bizə. Paralel gedək. Paralel gedək. Paralel gedək, sonra da sağa dönək. Başa düşdüm. Elədir mi? Hə, paralel gedək, sonra sağla. Qəşəng. Mən dahiyəm. Əslində düzdür, bayaq oradan düşməyə çalışdım, sağ qalmadım. O heç dahi hərəkəti deyildi, amma. Aha, çay burada qutarır. Xeyr ola. Ma buralardı deyəsən, çay qutaran yer. O bir tərəfdə də davam edəcək çay ilə. Elədirsə, deməli, xəritədən başım çıxdı azdan çoxdan. Daha doğrusu, məhz bu ərazinin xəritəsindən. Hə, düzdür, çay burada davam edir. Bu təxminin buradır. Baba baba bura. Buradan əlbə ki biz belə keçdik bura. Burayla da belə davam edəcəyik. Sonra da sağı götürərəm. Prosta harda sağı götürəcəm o maraqlı sualdır mənə. Çox maraqlıdır. Belə dəhşət maraqlıdır. Buradan belə hara getsək daha uyğun olar. Maraqlıdır. Meşəyə tərəf getməliyik də məlum məsələ. Meşə artıq növbəti əyləncə mərkəzidir. Hı-hı. Buranın ən geniş yeri buradır. Ən geniş yerindən sağa dönək, düz paralel. Ən geniş yer kimi təxmini bura görünür. Hə? Ən geniş yer kimi bura görünür, hə. Buradan da dönək onda. Belə. Və belə davam eləyik düz. Qətiyyən ağac tərəfə getməyə, ağacdan bizə xeyir gəlmədi. Və belə gedək, belə getməyə çalışaq. Buradan da baxaq görək yol hansı tərəfə gedir. Aha, bura gedə bilmirik. Çox gözəl. Deməli, qabaqlarda ardasa bura yuxarı çıxmaq üçün yer olmalıdır. Azdan çoxdan gəl, həb, şo, tapdıq, qəşəng, əla, əla, super. Əsas məsələ, düzmü gedirik? Yoxsa mən lox çıxacam burada. Kağız səs eşidirəm. Kağız görürəm. Doktor İrvan Vanski tərəfindən yazılmış günlüklərdən alıntılar. Alıntıları oxumaq üçün dayandırıb oxuyursunuz. Burada nə deyir? Mən sizə deyirəm. Sən bilirsən biz nə istəyirdik? Biz tanrı oynayırdıq. Telekinez, telepatiya, qrupovoy hipnoz, psixoloji və fiziki vəziyyətin dəyişdirilməsi, parçalanmış fəzanın yaradılması... pasiyentdə bu şualanmanın heç bir hissəsini də götürə bilmirdilər, dözə bilmirdilər. Necəsə sağ qalan insanlar özlərini elə aparırdılar ki, elə bil baş xarabdır. Başqa səslərlə bizdən danışırdılar, başqa dillərlə, hansılar ki biz başa düşmürdük. Və sonda hamısı öldü, biri o birisinin ardıca. Onlar daşa döndülər, digərləri külə. Mən çox, xüsusilə çox yaxşı bir nəfəri xatırlayıram. O yerin üstündə burulmuş
bədən hissələri ilə, əl, qol, qıçlarla havada qaldı, dondu. O vaxtdan bəri çox vaxt keçdi, amma bu mənə hələ də təqib eləyir. Mənim yadımdadır. Mən bunu hər gün, hər gecə görürəm. Kimsə sağ qaldı mı? Sonra mənə dedilər ki, heç kim sağ qalmadı. Amma mən düşünürəm ki, kimsə ola bilər ki, sağ qaldı. Təxmin eləyə bilirsən, biz nə eləmişik, əziz Anton? Pox yemisiz. Böyük pox yemisiz. Bura haradır? Burada. Qəşək. Bu yola paralel çıxmalıyıq. Burası sual. Hansı tərəfə paralel? Belə mi? Oh, nə qəşəng yerdə ala bura. Gəldik kampa çıxdıq şükür və bləd. Nədə o? Yanmış meşə. Ox, meşəyə yaxın gəldik. Ox, ox, mənim nə bəxtim gətirdi. Super.